Rusiya prezidenti Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçirilən üçtərəfli görüşdən sonra Rusiya prezidenti, Azərbaycan prezidenti və Ermənistanın baş naziri mətbuatə bəyanatla çıxış ediblər həm də Ermənistanın baş nazirinə bu gün Moskvaya gəlməyə, bizim keçən ilin 9 Noyabr tarixli sülh razlaşmamızın şərtlərinin icrası ilə bağlı məsələləri müzakirə etmək üçün görüşməyə razılıq verdiklərinə görə təşəkkürümü bildirmək istəyirəm. Bu razlaşmanın şərtlərinə ümumilikdə riayət edildiyi, heç bir ciddi insidentin qeydə alınmadığı qənaətinə gəldik. Rusiyanın sülh məramlı qrupu hər iki tərəf qarşısında köhdəliklərini tam şəkildə yerinə yetirir. Bugünkü görüşümüzün əvvəlində dediyim kimi 48 minindən çox köçkün və qaçqın artıq Dağlı Qarabağ qaydıb. İnfrastruktur, energetika, yaşayış binaları, sosial infrastrukturun bərpası üçün davamlı iş aparılır. Bugünkü görüşü son dərəcə vacib və faydalı hesab edirəm. Çünki razılığa gələ bildik və bölgədəki vəziyyətin inkişafına dair birgə bəyanat imzaladıq. İqtisadi əlaqələrin qurulması, infrastruktur layihələrinin inkişafı üzrə konkret addımlar nəzərdə tutulur. Bu məqsədlə üç hökumətin Azərbaycan Ermənistan və Rusiya baş nazirləri müavinlərinin rəhbərliyi ilə işçi qrup yaradılacaq. Yaxın zamanda onlar işçi ekspert alt qruplar yaradacaq. Regionun nəqliyyat infrastrukturu və iqtisadiyyatının inkişafı üzrə konkret planlar təqdim edəcəklər. Əminəm ki, bu razlaşmaların icrası həm Ermənistan, həm də Azərbaycan xalqlarına fayda verəcək və heç şübhəsiz bütövlükdə regiona, deməli Rusiya Federasiyasının mənafiəsinə də fayda verəcək. Sağ olun. И без всяких сомнений пойдет на пользу региона в целом, а значит и интересам Российской Федерации. Спасибо. Уважаемый Владимир Владимирович, в первую очередь хотел бы поблагодарить вас за приглашение и за инициативу провести эту встречу. Так... Привет, Владимир Владимирович. Bu dəvətə və bu görüşün keçirilməsi təşəbbüsünüzə görə sizə təşəkkür etmək istərdim. Mən də sizin fikrinizə şərikəm ki, bizim regionun bundan sonrakı davamlı və təhlükəsiz inkişafını təmin etmək üçün görüş çox vacibdir. Atəşkəs elan ediləndən sonra 2 ay keçib və Noyabrın 9-u, 10-da bəyanatı imzalanmış 3 ölkənin liderlərinin bu gün Moskvada toplaşması onu göstərir ki, Biz nəticə gəldə etmək, sentyabrda, noyabrda baş vermiş hadisələrə yekun vurmaq əzmindəyik. Bu gün imzalanmış bəyanat bizim niyyətlərimizə dəlillət edir. Ona görə ki, hərbi əməliyyatların dayandırılmasına dair bəyanatın bir bəndi nəqliyyat kommunikasiyalarının bərpasına aidd idi. Bu sahə regionun inkişafına böyük dinamizm gətirə, tərkəsliyi mükəmməldə bilər. Ona görə ki, nəqliyyat kommunikasiyalarına açılması Azərbaycan, Ermənistan, Rusiya xalqlarının, bizim qonşularımızın mənafelərinə cavab verir. Əminəm ki, qonşu ölkələrdə, bizim regionda nəqliyyat dəhlizlərinin və nəqliyyat arteriyalarının şaxələndirilmiş şəbəkəsinin yaradılmasına fəal qoşulacaqlar. Biz bundan sonra da qısa müddətdə səmərə verən və nəticəyə yönəlmiş fəaliyyət sahələrini tapmağa çalışmalıyıq. Bütövlükdə demək istərdim ki, 9 Noyabr Azərbaycan vaxtı ilə 10 Noyabr tarixli birgə bəyanat uğurla həyata keçirilir. Bu bəyanatın bəndlərinin çox hissəsi yerinə yetirilib. Rusiya sülh mərəmli missiyası öz işini səmərəli şəkildə yerinə yetirir və 2 ay ərzində kiçik insidentlər istisna olmaqla narahatlıq üçün ciddi əsas olmayıb. Bütün bunlar belə əminlik yaradır ki, Vladimir Vladimirovichin dediyi kimi Dağlıq Qarabağ münaqişəsi keçmişdə qalıb və biz gələcək barədə qoşular kimi birlikdə necə yaşamaq, nəqliyyat arteriyalarının açılması məsələlərini həll etməyə necə çalışmaq və gələcəkdə regional sabitliyi və tərkəsliyi mükəmmənləndirmək haqqında düşünməliyik. Vladimir Vladimirovich, dəvətə görə sizə bir daha təşəkkürümü bildirirəm və hesab edirəm ki, görüş çox faydalı və səmərəli olub. Sağ olun. Ещё раз выражаю Владимирович благодарность за приглашение и Считаю, что встреча была очень полезной и плодотворной. Спасибо. Спасибо. Уважаемый Владимир Владимирович, прежде всего позвольте поблагодарить вас за те усилия, которые вы вкладываете. Хорматли, Владимир Владимирович. İkin növbədə icazə verin, bizim regionda sabitliyin və təhlükəsizliyin bərpa edilməsi, Dağlı Qarabağ münaqişəsinin nizamlaması üçün göstərdiyiniz səylərə görə sizə təşəkkür edim. Təəssüf ki, bu münaqişə hələ nizamlamayıb, münaqişə qalır. Əlbəttə biz atəşkəs rejimini təmin etməyə nail olmuşuq, lakin hələ həll edilməli olan çox məsələ qalır. Bu məsələlərdən biri Dağlı Qarabağın statusu məsələsidir. Əlbəttə ki, Ermənistan ATƏT-in Minsk Qrupunun həmsədrlik çərçivəsində o cümlədən bu məsələyə dair danışıqları davam etdirməyə hazırdır. Təəssüf ki, bu günə qədər biz hərbi əsirlər məsələsini həll edə bilməmişik və bu ən həssas və ağırlı məsələdir. Ona görə ki, bu humanitar məsələdir. Biz bu istiqamətdə işi davam etdirmək barədə razılığa gəlmişik, lakin hesab edirik ki, konkret olaraq bizim birgə bəyanatın 8-ci bəndi təəssüf ki, tam yerinə yetirilmir. Mənd varam ki, biz qısa müddətdə konkret qərara gələ biləcəyik. Lakin deməliyəm ki, bizim bu gün imzaladığımız bəyanat həqiqətən çox vacibdir. Gizlətmirəm, bu bəyanatdakı razılaşmaların reallaşması bizim regionun iqtisadi obrazını və simasını sadəcə dəyişə bilər. İqtisadi yeniliklər təhlükəsizliyin daha etibarlı garantiyalarına gətirib çıxara bilər və biz əlbəttə bu istiqamətdə konstruktiv iş aparmağa hazırıq. Lakin dediyim kimi, təəssüf ki, bütün məsələləri bir görüş ərzində həll etmək mümkün deyil. Ümidvaram ki, biz daha irəli gedəcəyik. Bir daha vurğulamaq istəyirəm. İndiki məqamda bizim üçün ən başlıca məsələ humanitar məsələlər. Biz 9 yaxud 10 noyabr tarixli birgə bəyanatın 8-ci bəndi ilə nəzərdə tutmuş hərbi əsirlərin dəyişdirilməsi məsələləridir. Нашего <Sessizlik> совместного заявления от 9 или 10 ноября. Спасибо. Bütövlükdə Bu bugünkü konstruktiv işə görə həmkarlarıma bir daha təşəkkür etmək istəyirəm. Təşəkkür edirəm.